Tamam, her vaxtınız xeyir olsun. Deməli, bugün ilkin anlayışlardan 25 dənəlik bir sınavın izahına baxacağıq. Başlayalım izahlarınıza. Birinci sual. Verilmiş variantlardan hansı informasiyanın emalı mərhələsinə aiddir? Ekran paylaşımı var mı? Aynen var. Verilmiş variantlardan hansı informasiyanın emalı mərhələsinə aiddir? Biz bilirik ki, informasiyanın emalının özünün 4 mərhələsi var. Birincisi, yeni informasiyanın əldə olunması. İkinci, informasiyanın formasının dəyişdirilməsi. Üç, informasiyanın axtarışı. Dörd, qruplaşdırma, sıralama, seçmə. İndi baxaq. Deyir, şahmatçının rəqibin daşlarının vəziyyətinə baxır. Baxırsa, informasiya burada toplayır. A variantına. Baxın, informasiya topladı. Emal eləyəcək, heç nə eləmədi. Müəllimin şagirdə ev tapşırığı söyləməsi. İnformasiyanı müəllim ötürdü. Şagird də qəbul elədi. Hidrometeoroloji stansiyanın sabahki hava temperaturunu elan etməsi. Burada da informasiyanı ötürdülər. Şagirdlərin şimşək səsi eşitdi. Şagirdlər şimşək səsi eşitdi. İnformasiyanı qəbul elədi. Amma belə deyim də, o şimşək səsi eşitdi, nəsə bir nəticə göstərmədilər. Havanın tutqun olduğu səbəbindən şagirdlər çətir götürməsinə qərar verdilər. Deməli, neylədi? Şagird gördü ki, hava tutqundur və qərara gəldi ki, çətir götürsün. Bu, Azərbaycan dilində səbəb nəticə cümləsi kimidir də. Nəticəmizin olması üçün səbəbimizin olması və yaxud da səbəbimiz nəticəyə gətirib çıxardı. Bax, budur. Deməli, mənim nəticə sonda nədir? Çətir götürmüşəm. Niyə çətir götürmüşəm? Səbəbim nə idi? Havanın tutqun olmalı. Doğru cavabımız olacaq Y variantı. Bir variantı. Geçen növbətiyə. Deməli, ikinci sualımızda da belədir. Nə deyir? Deyir ki, bir ölkədə avtomobil nömrələri 8 simvoldan ibarətdir. 8 dənə simvollu bir avtomobil nömrələrimiz var. Bir de kalan götürdü. Sekiz tane simvollu 1, 2, 3, 4, 5, 6, 7, 8. Sekiz tane simvollu bir avtomobil nömrələrimiz var. Deməli, bu yazıb ki, 8 simvoldan ibarət olmaqla 20 hərf və 10 rəqəm kombinasiyasına. Yəni hər bir simvolun 20 dənə hərf, 20 hərf, 10 dənə də rəqəmdən ibarətdir. Hər biri. Bu da həmçinin, bu da həmçinin, bu da 8-idir. Daha sonra nə deyir? Deyir ki, hər bir simvolun kompüterdə 1 bayt. Yəni bax, hər bir simvolun, hər bir kodun kompüterin yaddaşında 1 bayt yer tutur. Əgər hər bir simvolun 1 bayt yer tutursa, 8 dənə simvolunda 8 bayt yer tutar mı? Yəni bunun içərisində 20 hərf, 10 rəqəmin olması sanki bizə çaşdırmaq üçün verirlər. Yəni elə belə verirlər. Daha sonra deyir ki, 50 dənə belə nömrənin, yəni 50 dənə belə 8 rəqəmli şifrə mənə kompüterin yaddaşına nə qədər yer vurur? 50-ni vuraram 8-ə, yəni 8 bayta, bu da mənə eləyər 400 bayt. Doğru cavab D variantı. Tamam, doğru cavab D variantı. Keçirik növbəti sualımıza. D variantını götürək burada. Deyir, verilən informasiya bir bilik haqqında fikirlər, hansı fikirlər doğrudur? Verilən mənası olmayan informasiyadır. Bəli. İnformasiya mənası olan veriləndir. İnformasiya bu da doğrudur. Verilənlər toplusudur. Bilik dərk edilmiş informasiyadır. Tamamilə doğrudur. Bilik mövcud informasiyanın analizindən ortaya çıxır. Bəli, bilik mövcud informasiyanı analiz edirik, ondan ortaya çıxır. Verilən informasiya bilik ardıcıllığı doğrudur.
Məntiqi ardıcıllıqla soruşulanda birinci verilən gəlir, ikinci informasiya, üçüncü isə bilik. Bunlardan hamısı doğrudur. D variantı doğru cavab oldu. Keçək növbətiyə. Bunu da kəsim. Bir müəssisənin işçiləri haqqında ümumi məlumat 8 megabayt. Aha. Ümumilikdə nə qədərdir? 8 megabayt. Daha sonra deyir, hər bir işçi haqqında məlumat 16 səhifə, hər səhifə 16 sətir və hər sətir 64 simvoldan ibarətdir. Müəssisədə neçə əməkdaş çalışır? Deməli, biz demişik ki, əgər verilən məsələdə Unikod, simvolluq, əlifbanın gücü bu kimi sözlərdən istifadə olunmayıbsa, deməli verilən informasiya ASCII kodlaşdırmasındaymış. ASCII kodlaşdırmasında da bir simvolumuz bir bayt yaddaşda yer tutur. Düsturumuz da var idi. Səhifə, vurulsun sətir, vurulsun simvol, vurulsun bir simvolun yaddaşda tutduğu yer. Mən baş hərflərinlə yazdım ki, vaxtımız çox getməsin. Bir simvolun yaddaşda tutduğu yer bərabərdir həcmə. Ya həcim, tutum, ölçü, nə istəsəniz qoya bilərsiniz. İndi mən də burada da hamısını verib, səhifəni verib yazdım, sətri verib, simvolu verib və bir simvolun yaddaşda tutduğu yerdə ASCII kodlaşdırmasında bir bayt. İstəsəniz bir bayt yazın və yaxud da 8 bit yazın. Ən rahatı bir bayt yazmaq. İndi mən bura baxdım ki, bərabərliyimin sol tərəfi baytlandı. Sağ tərəfim isə megabaytlandı. Bərabərliyimin sağ tərəfi də megabaytlandı. Bir dənə də əməkdaşa vuraq, çünki əməkdaşı istəyir bizdən, ə yazın. İndi 8 megabaytı istəyirsiniz, gəlin bayta çevirək və yaxud da bu baytı megabayta. Bu bir, hələ nağdı birinci yazım. 2 üstü 4. 16'ın 2 üstü 4. Bunu da yazıram. 2 üstü 6. 2 üstü 14 megabaytla alınmaz. Gəlin birinci bu 8 megabaytı çevirək. 8 megabaytı mən bayta çevirməkdən ötürü 8-i yazıram 2 üstü 3. Megabaytdan bayta. Megabayt, kilobayt, bayt. 2 üstü 20-yə vuraram. Vuraram, böyükdən kiçiyə gəldiyimə görə 2 üstü 20-yə vurdum. Cavabım elədi. 2 üstü 23 bayt. 2 üstü 23 bayt. Artıq bərabərimi sağını da, solunu da bayta keçirmişəm. Deməli, sol tərəfin qüvvət üslərini topluyum. 2 üstü 14, 2 üstü 14 vurulsun əməkdaş bərabərdir. 2 üstü 23 bayt. Ümumi həcm. Əməkdaş da buradan bərabər olar. 2 üstü 23'ü bölərəm 2 üstü 14'ə. İxtisar gedərlər bunlar. Nə qalar yerdən? 6, 3, 2 üstü 7. 2 üstü 7. Yəni 128 dənə əməkdaş. Əgər heç bir şeydə bir də baxım. 2 üstü 14, 2 üstü 23. Aha. 2 üstü 23. 128 dənə əməkdaş. Doğru cavabımız olacaq B variantı. Doğru cavabımız B variantı. Baxın görün bir dəfə də 2 üstü 6, 2 üstü 4, 2 üstü 14. Aha, 2 üstü 14 düz yazdıq. Bu da 8, 2 üstü 3, 2 üstü 20. 2 üstü 23'ü de 2 üstü 14'e bölende 6. 6 oradan kaldı. 3 de oradan. 2 üstü 9. Bir saniye burada bakın görün ne oldu. Pazar günü. 23'den ay Allah 14'ü çıxamıyorum iyi başım dedim. 6 oradan 3 de oradan 2 üstü 9. Yani ne kadar kalır? 512. 23'den 14 çıxanda 2 üstü 7 kalmış. 23'den 14 ixtisar çıxanda 14. Burada kalacak 2 üstü 2 üstü 6 3. 2 üstü 9. Yani 2 üstü 9 bu da eləyəcək 512. Doğru cevap bu yox. A variantı olacak. Doğru cevap A variantı. Yani kaydası budur. Daha sonra keçək növbətiyə aldık 512'de A variantı. İnşallah səhv çıxmaz. Niyə?
Çünki bilmədim hesablamada səhv elədim ya yox. Avtomobil nömrə nişanları hərf və rəqəmlərin kombinasiyasından ibarətdir. Bu tipli suallar da izah eləmişdim. Yenə də eləyək. Deməli deyir, avtomobil nömrə nişanları hərf və rəqəmlərin kombinasiyasından ibarətdir. Normalda Azərbaycanda maşın nömrələri birinci iki dənə rəqəmdən ibarət olur. Daha sonra iki dənə hərfdən ibarət olur. Ən sonda da üç dənə rəqəmdən. Tutaq ki, məsələn deyirəm. 45, məsələn deyirəm. 45, BD, 286. Məsələn, hansısa bir Mingəçevir seriyasından bir maşın nömrəsidir bu. Məsəl üçün dedim. Bu maşın nömrəsidir. İndi deyir ki, Azərbaycanda avtomobil nömrələri region kodundan cəmi 74 dənədir. Cəmi 74 dənədir. 74-ü olduğu kimi yazıram. Daha sonra deyir ki, 26 hərflik İngilis əlifbasının iki hərfindən. Yəni baxın, burada 26 dənə İngilis hərfinin hər hansı biri. Məsələn, mən B yazmışdım, orada Z ola bilər. Nə bilim, A da ola bilər, D da ola bilər, istənilən hərf ola bilər. Deməli, bir dənə budursa, burada bir dənə də 26 olacaq. Növbəti bu hərfdə bu da 26 dənə. Çünki iki dənə hərf var ortada. Daha sonra üç dənə də nə var idi? Rəqəm. Bu rəqəm də onluq say sisteminin yazıb ki, ədədlərindən istifadə olunur. Say sistemində onun özü istifadə oluna bilmir. Sıfırdan doqquza qədər, birdən doqquza qədər doqquz dənə sıfırın üstünə gələndə 10 dənə. Yəni sıfırdan 9 daxil hər hansı bir rəqəm. Burada da sıfırdan 9 daxil hər hansı bir rəqəm. Burada da sıfırdan 9 daxil hər hansı bir rəqəm. Ümumilikdə 10 dənə rəqəm elədi mi? 10 dənə rəqəm. Deməli bizim bu misalımız nə cür olacaq? Yazır 74, 26, 26. Bu arada bunların hamısı vurmadır. Vurulsun onun kubu kimi. Bu cür yazıram. Və sonuncu cümləmə baxıram, yazıb ki, Saçmaz və Mingəçevir seriyası. Ümumilikdə Azərbaycanda 70 dənə region kodu var idisə, 70 dənə region variantı var idi. İndi isə mənə Saçmazı və Mingəçeviri, təsadüfdən Mingəçeviri yazmışammış. Saçmazı və Mingəçeviri. Saçmaz 1, Mingəçevir 2. Deməli bu 74-ün yerinə mən nə yazmalıyam silib? 2 yazmalıyam. Burada da silirəm, 2 yazmam. Çünki 2 dənə varlığımızın adını çəkdi. 2 vurulsun 26, vurulsun 26, vurulsun 10'un kubu. İndi yazaq 2 vurulsun 26'nın kvadratı, o da vurulsun 10'un kubu. Baxaq görə cavabımız var. 2 vurulsun 26'nın kvadratı, o da vurulsun 10'un kubu. 10'un kubu da baxın elə min eləyir, doğru cavab Y variantı. Keçək növbəti sualımıza. Aha, 26 müxtəlif hadisəni kodlaşdırmaq üçün neçə bit kifayətdir? O zaman neyniyirik? Bit soruşduğuna görə ikinin qüvvətlərindən istifadə edirik. Çünki ikilik say sistemi, ikilik kod yalnız bitlərlə informasiyanı qəbul edir, sıfır birlərlə. 26 ikinin qüvvətində yoxdur, amma ikinin qüvvətləri arasında var. Qoy görün burada bir PDF-im var mı? Boş PDF-im yoxdur. Bir dənə PDF açın. Heç orada açmıyorum. Elə burada yazacağım. Hə, 26, 26. İkinin qüvvətləri arasında var. 2 üstü 4 ilə 2 üstü 5'in arasında. Belə başa düşün. 2 üstü 4 nədir? 16. 26'ını yazıram bura. 2 üstü 5 de 32'dir. Sanki 26 dənə məktəbli bağça uşağı var. O bağça uşağını mən 16 dənə çarpayıya yatızdıra bilərəm, yerləşdirə bilərəm? Yox. Və yaxud da 16 stolda oturdura bilərəm mi? Yox. Demək ki, özündən kiçik götürülməyəcək. Amma 26 şagirdi mən 32 stolda oturdura bilərəm. Onun üçün də neçə bit götürüləcək? Hər biri 5 bit. İkinin qüvvətlərində yoxdursa da, ikinin qüvvətləri arasında var idi. İndi qayıdırıq. Neçə bit kifayətdir? C variantı 5 bit. Növbətiyə keçək. Polad məntiq oyunu oynayan zaman gizli otağın qapısını açmaq üçün 2 ədəd şifrə takmışdır. Amma gizli otağın 2 ədəd şifrəsi var və Polad bilmir ki, bu şifrələr hansı hansına uyğundur.
Polat üçün informasiya hansı xassəsi pozulmuşdur? Burada obyektivlik, anlaşılıqlıq, faydalılıq getdi. Burada Polat üçün dəqiq informasiya verilmiyib də. B variantı. Aha, burada da nə verdi? Burada da hesaba mən de. Gəlin bunu da yazaq. Burada nə deyir? 5120 bayt, üstə gələk 3 terabayt neçəyə bərabərdir? Baxaq, 5120-ni yazaram da 2 üstü 10 vurulsun 5000. Bax, bu 5120-ni 2 üstü 10, yəni 1024 vurulsun 5000 yazaram. 1024 vurulsun 5. Megabayttan gigabayta keçməkdən ötürü ümumilikdə elə gigabayta gətirəcəm hamısını. Gigabayta keçməkdən ötürü böləcəm nəyə? 2 üstü 10-a. Yəni 1024-ə. İxtisar getsə yerdə qalacaq 5 meg yox, gigabayt. 5 gigabayt. 5 gigabayt mən aldım. Yaxşı, bu 3 terabaytı necə eləyə bilərəm? 3 terabaytdan da gigabayta keçəndə, gigabayta keçəndə. Baytdan bayta heç nəyə ehtiyac yoxdur. Teradan gigaya 2 üstü 10 qədər fərq var və böyükdən kiçiyə keçdiyimizə görə vururuq. 3 vurulsun 2 üstü 10, yəni 1024. Bu da eləyəcək 3072 gigabayt. 3 terabaytım 3072 gigabaytdır. 5120 megabaytım da 5 gigabayt oldu. İndi bunları cəmləyirəm, 5 gəlirəm üstünə. Bu da eləyəcək 7703. 3077 gigabayt. 3077 gigabayt. Variantlara baxaq. A variant. Yox, bu 72'dir. Aha, Y variantı. Doğru cavabımız olacaq Y variantı. 9. Printerin çap etmə sürəti 2 kilobit saniyə olarsa, səhifə yenə də buradan məsələdir. Yaza. Printerin çap etmə sürəti 32 kilobit saniyə olarsa, 64 səhifəli kitabı neçə saniyə çap edər? Kitabın hər səhifəsində orta hesabla 64 simvol var. Mən ümumilikdə kitabın ümumi həcmini tapmalıyam. Yeni qələmimiz hardadır? Burada. Aha. 64 simvolumun sayını. Vururam 64 səhifə sayına. Baxıram yenə burada ASCII, belə Unicode, simvollu qəlifbarın cüzü sözünü işlətmədiyinə görə demək ki, ASCII kodlaşdırılmasındadır və hər bir simvolum 1 bayt yaddaşda yer tutmuş olacaq. 64 2 üstü 6, 64 2 üstü 6. 2 üstü 6 ilə 2 üstü 6 mənə verəcək 2 üstü 12 bayt. Deməli, ümumi həcmim nə imiş? 2 üstü 12 bayt. Gəlin bunu biraz sadələşdirək, yəni kilobayta keçirdim. Kilobayta keçirtmək, çünki baxıram ki, kilobitlə ölçü vahidi var da, ötürmə sürəti. Kilobaytdan kilobayta keçməkdən ötürü 2 üstü 10-a bölürəm. İxtisar gedər, yuxarıda qalar 2 üstü 2, yəni 4 kilobayt. Deməli, mənim ümumi həcmim nə qədər imiş? 4 kilobayt. İndi baxıram, burada 32 kilobit saniyə. Kilobit. Bu kilobiti də çevirək. Deməli, 1 saniyədə 32 kilobit ötürürsə, 4 kilobaytı neçə saniyə ötürər? Baxıram ki, bir tərəfim kilobitdir, digər tərəfim kilobaytdır. Gəlin bu kilobiti də kilobayta çevirək. 32-ni 2 üstü 5 kimi yazıram. Kilobayttan kilobitə keçməkdən ötürü, baxın, kilobayta keçməkdən ötürü. Kilolar dəyişməyəcək. Bax, kilodan kiloya heç nə dəyişmir. Bitdən bayta keçməkdən ötürü, kiçikdən böyüyə keçirəm deyə böləcəm 2 üstü 3-ə. Normalda da 1 baytım 8 bitdir, yəni 2 üstü 3. Bölürəm 2 üstü 5, 32-nin olduğu kimi yazdım, bölünsün 2 üstü 3-ə. Bu da mənə nə verəcək? 2 üstü 2 kilobayt. 2 üstü 2 kilobayt. Deməli deyir, 1 saniyədə 4 kilobaytdırsa, 2 saniyədə də 4 kilobayt olar. Yəni elə 1 saniyədə də 4 kilobayt olar. Baxın, buradan yazıram. 1 saniyədə 4 kilobaytdırsa, 4 kilobaytı neçə saniyədə eləyər? Çarpaz vurmadı.
4'ü 1'e vur, 4'e böl, yine de 1 saniye eləyəcək. Cevap olacak 1 saniye. Doğru cevabımız B var yani. Doğru cevap B var yani. Sonra geldi 10. sualda. Info əjdahalar ifadəsinin neçə bit vardır? Yazıb dırnaqlar nəzərə alınır. Bunları sayırıq indi. İnfo əjdahaları 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 14 tane simvol varsa demeli 14 bayttır. 14 bayttır ve 14 baytı bit'e çevirmekten ötürü mən 8'e vurmalıyam da düzdür. 14'ü de vursam 8'e 112 bit eləyər. 112 bit eləyər. Ve cevap yazıb ki, dırnaqlar nəzərə alınmır. 112 bit hardadır? Y var yani. 14 bayt 112 bit. Cevabı bize bitlen istediğine göre ile bitlen de tapır. Daha sonra 15 ədəd farklı simvoldan ibaret olan bir metni en minimal əlifbada kodlaşdırılan yaddaşda ne kadar yer tutur? 15 ədəd farklı simvoldan ibaret olan bir metni en minimal əlifbada kodlaşdırılan yaddaşda ne kadar yer tutur? 15 tane farklı simvoldursa İndi baxırıq. 15'i 2'nin qüvvətləri arasına qoyaq. Hər biri minimum 4 bit yaddaşda yer tutacaq mı? 15'i 4'e vursam 60 bit eləyər. Və 15 ədəd fərqli simvoldan ibarət olan bir mətni ən minimal əlifbada. 15 dənən 15'i 2'nin qüvvətləri arasına qoyuram. 15 2'si 4 mən 2'si 3'ün arasındadır. 4 biti götürəcəm. Demək ki, hər bir simvolum 4 bitdir. 15'i də 4 bitə vuranda 60 bit eləyər. Baxın, variantda 60 byte da var, 60 bit de var. Doğru cevap E variantı. Sonra 5 megabit neçə kilobaytdır? 5 megabit, bunu kəsək hesablaya. Hı. 5 megabit. Ox qoyuram neçə kilobaytdır. Baxın, bitdən bayta keçməkdən ötürü. Böyükdən kiçiyə keçmək üçün nə etməliyəm? Kiçikdən böyüyə üzürü sayın. Böləcəm 2 üstü 3-ə. Aha. Megadan kiloya. Böyükdən kiçiyə gəlmək üçün isə vururam 2 üstü 10-a. Deməli, ədədim belədir. 5 vurulsun 2 üstü 10, bölünsün 2 üstü 3. Bu da neçə eləyəcək? 5 vurulsun 2 üstü 7 eləyər mi? 2 üstü 7 de 128'dir. 5'i 128'e vursam 640 eder. 5 vurulsun 3 üstü 7 var. Cevap. Elə da, cevap B variantı kimi verir de hiç vurmama ihtiyacı yoktur. B variantı. 5 vurulsun 3 üstü 7 kilobayt. Veyahut da bir başa 640 cevabı olsaydı yazabilirdi. Doğru cevap olacak B variantı. Qayıdaq sualımıza. Burada da B'ni işarəliyək. Unicode'da verilmiş 2 kilobayt, kızım 5 byte ifadəsi neçə bitik informasiya kodunu ifadə edir. Bu arada diqqət edin, dırnaq içərisində yazıb və bunu mən sadəcə sayacağım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə simvol var. Bax, yenə də deyirəm, necə deyim, ifadəsi yazıb, elə biz bundan saymalıyıq. Dırnaq içərisində verib yenə də saymalıyıq. 9 dənə saydım da deyirsən 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Unicode'da dediyinə görə 2, 9'u vururam 16'ya. 9'u vursam 16'ya. Neçə eləyir dayı Allah? 144 eləyir. 9'u 16'ya vursam 144 bit. Hə, cevabı da məndən bitlə istədiyinə görə elə 144 bit olmuş olacaq. Daha sonra deyir, faili 20% axırlaşdıqdan sonra həcmi 12 megabayt oldu. Faili 25% axırlaşdıqdan sonra deməli ilkin nə imiş? 100% imiş, mən bilmirəm. 25% arxivləşdiriblərsə yerdə nə qədər qalıb? 75%. 75%-i 12 megabayt idisə, fayl arxivləşdirilməmişdən əvvəl ilkin həcmi nə qədərdir?
Yani onun 100% qədərdir. Bir də deyirəm. Deyir fayl 25% arxivləşdirilir. Arxivləşdirilirsə 25% deməli yerdə 75% qalır. Və deyir bu 75% bunun 12 megabayttır. İlkin həcmi nə qədərdir? Yəni 100% nə qədərdir? Adi tənasübdür. X bərabərdir. 75-ə bölərəm. 12 vurulsun 100. 100-dən 75 ixtisar edər. Burada 3 qalar. Burada 4. 12 ilə də 3 ixtisar edər. Burada 4, 4. 16 megabayt. Doğru cavab B variantı. Doğru cavab B variantı. Daha sonra 258 səhifəlik sənədin, bunu da hesablaya. Burada nə dedi? 258 sənədin birinci və sonuncu səhifəsində 10 kilobaytlıq şəkil var. 258 dənə səhifədir. Bunun 2 dənəsində birinci və sonuncu, yəni 2 dənəsində şəkil var. Yerdə nə qədər qaldı? 256. Qalan səhifələrin hər birində 32 sətir və hər sətrində 16 simvol. Sənəd Unicode standartına görə kodlaşdırılmışdır. Adi hesablama. Qalan səhifələrin 256, vurulsun 32 sətir, o da vurulsun 16 simvol, o da vurulsun Unicode kodlaşdırması dediyinə görə 2 bayt və kilobaytla cavab istəyir. Kilobaytla istədiyinə görə 256-nı 2 üstü 8 kimi yazıram. 32-ni 2 üstü 5 kimi, 16-nı 2 üstü 4, 2-ni də 2 üstü 1 kimi. 2 üstü 10, 2 üstü 18. Ümumilikdə elədi 2 üstü 10, 8 bayt. Bunu kilobayta keçirmək üçün 2 üstü 10-a bölürəm. Elə yerdə qalacaq nə? 2 üstü 8 kilobayt. Yəni 256 kilobayt. Deməli mənim mətnim 256 kilobayt imiş mətnim. Aha. Sonra baxaq görə şəklimiz nə qədər? Şəklimiz də nə idi? Birinci səhifəlik sənədin birinci və sonuncu səhifəsində 10 kilobaytlıq şəkil. Yəni birinci səhifədə də 10 kilobayt imiş, ikinci səhifədə də 10 kilobayt imiş. Üstünə 20 kilobayt gəlsə neçə eləyəcək? 6, 7, 2. 276 kilobayt. Doğru cavab 276 kilobayt. Yəni Y variantı. 64 səhifəlik sənədin yenə burada da hesabdır. Hı-hı. 64 səhifəlik sənəd. Səhifəlik ibarət səhifəsində 32 sətir, 32 simvol, 512 simvollu. Aha, simvollu. Deməli burada da eyni düsturdan istifadə edirəm. 64 səhifə vurulsun 32 sətir, vurulsun 32 simvol, vurulsun 512 simvollu deyir. 2 üstü n düsturuna görə 512 nədir? 2 üstü 9. Yəni hər bir simvolum yaddaşda 9 bit yer tutur. 9 bit. Vurulsun 9 bit. Və cavabı kilobaytla istəyir. Cavabım bitləndir. Mən də çevirməliyəm kilobayta. Onun üçün də 2 üstü 13-ə bölməliyəm. 64, 2 üstü 6, 32 2 üstü 5, 32 2 üstü 5. Deməli ümumilikdə mənə nə verdi? 2 üstü 16, 9 vurulsun 2 üstü 16 bit bölünsün 2 üstü 13. 2 üstü 13'e niyə bölürəm? Yenə də deyirəm. Bitdən kilobayta, bit byte, byte kilobayt. 2 üstü 13 qədər fərq var. 16 ilə 13 ixtisar edər. Yuxarıda qalacaq 2 üstü 3. Yəni 2 üstü 3 isə 8-dir. 8-i də 9-a vuraram. Eliyar 72 kilo var. Doğru cevabımız B variantı. B variantı. Daha sonra keçək növbətiyə. Aha. Maşallah hesabdan da bol oxuyur. Bir müəyyən əlifbə ilə kodlaşdırılmış 12 simvoldan ibarət olan söz kompüterin yaddaşında 15 megabayt yer tutur. Müəyyən hər hansı bir əlifbə ilə kodlaşdırılır. Demişdik, simvol vurulsun, bir simvolun yaddaşda tutduğu yer bərabərdir həcm. Bax, bu düsturumuzda var. Yazıram 12 dənə simvolun yerinə. Vurulsun, bir simvolun yaddaşda tutduğu yer, bilmirəm. Yazıram n bit bərabərdir.
Ümumi həcm 15 bar. 15 bar. Baxıram bərabərliyimin sol tərəfi bitdi, sağ tərəfi isə bayıtdı. Mən bunu bir dənə də 2 üstü 3-ə vurub, 2 üstü 3-ə vurub bitə çevirirəm. Deməli belə olacaq cavabım. N bit bərabərdir. 15 vurulsun 2 üstü 3, bölünsün 12. 15 ilə 12 3-ə ixtisar gedər. Burada 4 qalar. 15 ilə 3-ə getdi, burada 5 qalar. 2 üstü 3 ilə, yəni 8 ilə 4 də ixtisar gedər, burada qalar 2. 5-i də 2-yə vuraram, alaram 10 bit. Diqqət eləsəniz, mən enə aldım 10 bit. Yəni bir simvolumun yaddaşda tutduğu yer 10 bitdir. Və mənə nə deyir? Əlifba neçə simvoldan ibarətdir? İki üstü en düsturundan eni götürüb düstura qoymuşdun mu? Baxın, bu eni götürüb düstura qoymuşdun. İndi eni tapdım, qaytarıb qoyuram yerinə. İki üstü 10, bu da eləyəcək 1024 simvollu əlifba. Doğru cavab D variantı. Aha. Altı simvollu əlifba ilə yazılmış mətn yaddaşda 256 bayt. Bu arada simvolu yox, simvolludur burada. 256 simvollu dedisə, 2 üstü en üstürmə görə 2 üstü 8. Yəni hər bir simvolum 8 bit yaddaşda yer tutacaq. İndi deməli simvolumun sayını bilmirəm. Yazıram simvol vurulsun. Bir simvolun yaddaşda tutduğu yer 8 bitdir. Çünki 256 simvol yazmışdı. Və ümumi həcmim 256 megabayt. Baxıram bərabərliyimin sol tərəfi bitdir. Sağ tərəfi isə megabayttır. Megabayttan bitə keçmək üçün 223-ə vururam. Baxın, megabayt, kilobayt, bayt, bit. 223 qədər fərq var. 23 qədər fərq var. Bit olacaq. Artıq mega getdi. Deməli, buradan da S bərabər olacaq. 256-nı yazaram 208 kimi. Bu da neçə eləyəcək? 2 üstü 3, 2 üstü 8, 2 üstü 31, 2 üstü 31 bölünsün 2 üstü 3'e. 2 üstü 31 ilə 2 üstü 3 ixtisar getsə burada qalacaq 2 üstü 28 simvol. Baxın, simvolu qoymuşdum. Burada da elə simvolu tapdım. 2 üstü 28 simvol. Sonra nə deyir ikinci cümlədə? Əgər bu mətin, yəni 2 üstü 28 simvolum, baxın simvolum, 64 simvollu qəlifbada, 64 simvollu qişdətdirsə, yenə də 2 üstü en düsturu köməyimizə gələcək, 2 üstü 6, yəni hər bir simvolum 6 bit yaddaşda yer tutacaq. Vurulsun 6 bit və deyir ki, yaddaşda nə qədər yer tutar? Həcmi bilmirəm. Həcmi bilmədiyim üçün elə mən bu həcmi neynən elə megabayta çevirək hələ görək nə olmuş megabayta. Bitdən megabayta keçmək üçün 223-ə bölməliyəm mi? 223-ə bölürəm. 28 ilə 23 ixtisar gedir. Burada qalır 2 üstü 5. Yəni 32. 32-ni də 6-ya vursam. 32-ni 6-ya vuram neçə deyir? 6-4, 2. Sonra 2-li bir şeydir. Burada da hamısı 2-dir maşallah. 192. Deməli cavabım olacaq 192 megabayt. Baxın, bitdən megabayta keçdim. Eləyəcək 192 megabayt. 192 megabayt A variantı. Hani burada A variantı. Sonra ADSL modemin ötürülmə sürəti 128 megabayttır. Yox, 128 bitdir. Bunu da yazıram. ADSL modemin ötürülmə sürəti 128 bit saniyədir. Yəni 1 saniyədə 128 bit ötürür. Faylın ötürülməsində 2 dəqiqə vaxt sərf olunmuşdur. Onun həcminin baytına, bayta çevirin. Gəlin ilk öncə bu biti bayta çevirək. 128 bayt, yəni 2 üstü 7 deməkdir də. Bitdən bayta keçmək üçün 2 üstü 3-ə bölməliyəm mi? 2 üstü 3-ə bölürəm. Bu da eləyəcək nə? 2 üstü 4 bayt.
İkisi 4 bayt. Yəni 16. Demək ki, belə oldu artıq. 1 saniyədə 16 bayt ötür. 1 saniyədə 16 bayt ötür. Və mənə deyir 2 dəqiqə. 2 dəqiqəm neçə saniyədir? 120 saniyədir mi? 120 saniyədə neçə bayt ötürər? X bayt. 120-ni də 16-ya vuraq, adi tənasüb kimi həll eləsək, 120-ni 16-ya vursaq neçə eləyər? Hmm. 12-ni 16-ya vursam 1920. 1920 bayt eləmiş olar. Doğru cavab olacaq A variantı. Sonra keçək. Yanlış olanı seçin deyir. ASCII kodlaşdırma sistemində bir simvolun bir var. Bəli, doğrudur. Unicode sistemində yazılan bir simvol, aha, bir simvol ASCII-də yazılan bir simvoldan bir dəfə çoxdur. Bəli. Unicode-da da AA'dır, ASCII-də də AA'dır. Simvolu soruşur. Həcmi soruşmadı, ona görə B də doğru. Sonra nə deyir? 15 müxtəlif simvolun olduğu əlifbada bir simvola 4 bit yer tutur. 15'i 2'nin qüvvətləri arasına qoysam, 2 üstü 3 ilə 2 üstü 6, bəli, bir simvolun 4 bit yer tutur. 2 üstü 6 nə idi? 2 üstü 4. Unicode kodlaşdırma sistemində 1 baytım 16 bitdir. Unicode kodlaşdırma sistemində 1 baytım 16 bit deyil. 1 baytım ilə 8 bitdir. Bizdə Unicode kodlaşdırma sistemində 2 baytımız 16 bitdir. Doğru cavab elə səhv istədiyi deyildi. Kompüterin kodlaşdırması içli sayısında aparılır. Bəli, elə doğru cavab deyil. Əgər Unicode ilə yığılmış elektron sənədin, aha, yenə getdik məsələyə. Əgər Unicode ilə yığılmış elektron sənədin hər səhifəsində 32 sətir, hər sətrində 256 simvol yerləşərsə və Unicode-da deyil 2 bayt, səyanətdə səhifənin sayını istəyir, səhifə vurulsun yazıram və onda 80 kilobayt həcmli sənədin neçə səhifəsi var? Ümumi həcmdə 80 kilobaytadır. Yazıram, burada 2 üstü 5, 2 üstü 8, 2 üstü 1. Bu da neçə eləyəcək? 2 üstü 14. Səhifə vurulsun 2 üstü 14 bərabərdir. Bərabərliyimiz sol tərəfi bayt idi, sağ tərəfi kilobayt. Bunu da yazarım da 80 vurulsun 2 üstü 10 kimi. Səhifə bərabərdir. 80 vurulsun 2 üstü 10, bölünsün 2 üstü 14'e. 2 üstü 10'dan 2 üstü 14 ixtisar gedər, burada qalar 16, yəni 2 üstü 4. 80-i də 16-ya bölsəm düşəcək 5 düşürdü. 6 bölü 5-in 30, 6 bölü 1-in aha 5. Ha, 5 dənə 6-ın 30, 1 yadda, 3 yadda 5 dənə. Aha, düşəcək 5 dənə. Demək ki, mənim səhifə sayım nə qədər imiş? 5 dənə səhifə. Doğru cavab. Doğru cavab. Qoyun, düz həll elədim onu. Hə, 16-ya vuranda böləndə düzdür. 85C var ya. Duyğu üzvləri vasitəsilə qəbul edilən informasiya necə adlanır? Rəqəmsal, kodlaşdırılmış, diskret, analoq. Y variantı. Bir sistemdə daxil edilmiş şifrə burada nə deyir? Bir sistemə daxil edilmiş şifrə 8 simvoldan ibarət olmalıdır və sistemdə 4 simvol, 26 hərfi, inci sərfasının böyük və kiçik simvolları qalan. Aha, deməli 8 dənə simvol var imiş. 1, 2, 3, 4, 5, 6, 7, 8. Aha, 8 dənədir. Məndən nə istəyir? Deyir, sistemdə ilk 4 simvol, yəni buradan baxın bura qədər. 26 hərfli ingilis əlifbasının böyük və kiçik simvolları. Yəni 26 dənə böyük hərf varsa, 26 dənə kiçik hərf var mı? Deməli 26 dənə böyük A'dan Z'ədirsə, 26 dənə də kiçik A'dan kiçik Z'ə qədər. Bu 26 dənədir, bu da 26 dənədir. İkisi bir yerdə 52 olar mı?
Eynisi burada keçerlidir. Yani 52 dənə kiçik ve büyük harfler. Burada da yine de 52 dənədir. Burada da 52 dənədir. Daha sonra deyir, kalan 4 simbol isə 8-ci say sistemi simvolları ola bilər. 8-ci say sistemində də 0-dan 7-yə qədər. Yəni 8 dənə hər hansı bir rəqəmdən biri olacaq. Daha sonra nə deyir? Sistemdə ən çox neçə şifrə kodu ola bilər? Neçə şifrə kodu ola bilər? 52, 52, 52. İstəyirsiniz bir-bir vurun və yaxud da yazın ki, 52-nin üstü 4 vurulsun, 8 üstü 4. 52 üstü 4 vurulsun, 8 üstü 4. Doğru cavab D variantı. Tənbəl sözü kompüterin yaddaşında nə qədər yer tutur? Sayıram yenə də. T, Ə, N, B, Ə, L. 6 dənə hərf oldu. 6 hərfdirsə deməli 6 baytdır. Əgər 6 bayt yoxdursa, hər bir baytın 8 bit olduğuna görə 6 dənə 8-in 48 bit. Doğru cavab C variantı. Sonra deyir, informasiya daşıyıcısı nədir? İnformasiyanı kodlaşdıran qurğu, ötürülən mühit, saxlayan mühit, daşıyıcısı da deməli bunu saxlayır da, emal edən qurğu, yaradan qurğu, saxlayan mühit. C variantı. Artıq bitdi. Bitirək biz də. Görək nə olur. Ya Allahi. 23 dənə nə isə beləmişik. Baxaq görək. Dördüncü sualda səhvliyə eləmişik. Baxaq. Bax, bayaqki ilə əməkdaş məsələsiydi. Bunun üstündə qalmışdım da yadımdadır. Çünki bu görün burada qalmış bu. Yox qalmış. Yaxşı, bunun təzəsini kəsərək baxaq bir dənə. Ki burada nəyisə eləmişəmmiş. Hiss elədim nəyisə səhv eləmişəm. Amma bilmədim nəyi. Çünki yazı mesajlar haqqında ümumi məlumat 8 megabayt. 8 megabayt. Daha sonra deyir, hər bir işçi haqqında məlumat 16 səhifə. Hər səhifə 64 sətir. Hər sətir isə 64 simvoldur. 64 simvol. Və heç bir kodlaşdırmanın adı çəkilmir bir bayt və əməkdaşı deyir axtartaq bir dənə də əməkdaşa vuraq. Rəqəmləri düz yazdım. 16, 64, 64, 8 megabayt. Bərabərliyimiz sol tərəfi baytdır, sağ tərəfi megabayt. Mən bunu 2 üstü 20-yə vuraram ki, bayta çevirəm. 8-i de yazaram 2 üstü 3'in. Deməli belə oldu artıq. 2 üstü 4, 2 üstü 6, 2 üstü 6. Elə deyəsən burada səhv eləmişəmmiş. Çünki birin 2 üstü 4 götürmüşəm, 2 üstü 14. Hə, yadıma düşdü. Yadıma düşdü, orada səhv eləmişəm. Aha, deməli əməkdaş vurulsun. 2 üstü 16, 14 yazmışdım bayaqçında. 16 bərabərdir. 2 üstü 23, 2 üstü 23'e. Əməkdaş bərabər olar 2 üstü 23 bölünsün 2 üstü 16'ya. Üstü 23 ilə 2 üstü 16 ixtisar gedəcək. 4, 3, 2 üstü 7. Birinci düz yazmışammış. Sonra yadıma düşürüp bozdum ben bunu. 128. Cavab eləyəcək 128 əməkdaş. Doğru cavab B olur. B aldıq. Baxaq görək nə çıxılmış. Elə B çıxılmış. Doğru cavab B imiş. Sonra 18-ci sual. Hə, 18-ci sualda da B 152 megabayt veriblər. Bilirəm. Bunu sistemə kodlaşdıranda texniki səhv edib A variantı. Doğru cavab A variantıdır. Bu da belə. Sonra baxın görün başqa ismi yoxdur. Bakın.